Əziz tamaşaçılar, elə sujetdən çıxış eləyərək bir mövzu ətrafında danışacağıq. Sizə məlumat verək. Məktəblinin dostu pilot layihəsinə daxil olan məktəblər arasında on-off video müsabiqəsi keçirilib. Məsələ ilə bağlı daha ətraflı burada əyləşən qonaqlarımız məlumat verəcəklər sizə. Bakı Şəhər Təhsil İdarəsinin Təlimə Dəstək Mərkəzinin direktor müavini, Məktəblinin dostu layihəsinin rəhbəri Rüstəm Ağayev verilişimizdə iştirak edir. Rüstəm bəy, xoş gəlmisiniz. Sizi salamlayırıq. Eyni zamanda 166 sayılı məktəbin Azərbaycan dili ədəbiyyat müəlliməsi İlhamə xanım Mehdiyeva buradadır. İlhamə xanım, sizi də salamlayırıq. 47 sayılı məktəbin təlim tərbiyə işləri üzrə direktor müavini Gülnarə xanım Rüstəmova burada bizimlə bərabərdir və məktəblinin dostları buradadılar. Alagöz Cavadını salamlayırıq. Xoş gəlmisiniz. Gülyaz İsmayılova buradadır. Xoş gördük və Şaban Cərciyev bizim qonaqlarımız sırasındadır və şagirdlərimiz Nigar Qaragözlü, Nilgün Nəbiyeva. Xoş gəlmişsiniz dostlar. Salamlayırıq sizi. Rüstəm müəllim, əvvəlcə bir layihə haqqında ətraflı, ümumi məlumat təqdim eləyək, ondan sonra müəyyən suallarımız olacaq. Məktəblinin dostu pilot layihəsi, onu ilk öncə demək istəyirəm ki, 24 oktyabr 2013-cü ildə Azərbaycan Respublikasının prezidentinin təsdiq elədiyi Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasına uyğun aparılır. Biraz burada beynəlxalq təcrübədən danışmaq istəyirəm. Aha. İlk olaraq biz beynəlxalq təcrübəni öyrənirdik. Bu sistem cürbəcür dövlətlərdə, cürbəcür formalarda həyata keçirilir. Bəli. Bu, Amerika Birləşmiş Ştatlarında, Fransada, İngiltərədə, Türkiyədə, Çexiyədə və s. ölkələrdə var. Və biz beynəlxalq təcrübəni öyrənəndə Gürcüstan sistemini bizim xoşumuza gəldi. Orada onun adı mandaturi sistemidir. Məsəl üçün, Amerikada buna school marshals deyirlər, Türkiyədə bunlara mentor deyirlər. Gürcüstanda 2010-cu ildən bu layihə, bu sistem artıq işləyir və çox uğurlu işləyir. Orada demək olar ki, böyük şəhərlərin əksəriyyətində bu məktəblinin dostları var. Orada onlara mandaturi deyirlər. Artıq Gürcüstanda 1400-ə yaxın mandaturi var. Burada əsas məqsəd tədris prosesinin sağlam, təhlükəsiz və psixoloji əlverişli mühitdə təşkil edilməsidir. Valideynlərin övladlarının tədrisi haqqında məmnunluğunun və məlumatlığının artırılmasıdır. Valideyn, təhsil alan, məktəb, bu üçbucağın hər tərəfləri arasında, yəni bir üfuqi ünsiyyətin yaradılmasıdır. Biz pilot layihədə 30 məktəblərdə başlamışıq və çox ciddi təlimlər keçdi. Namizədləri biz seçəndə ilk olaraq sentyabr ayında biz başladıq. Onlayn müraciət forması oldu. Onu da deyim ki, biz bu layihəni asan xidmətlə birgə aparırıq. Bizim məktəblinin dostları hamısı asan könüllü olublar. Və ilkin olaraq biz onlayn müraciət forması hazırladıq. Orada meyarlar 21-30 yaş, bir də ali təhsilin olması vacibidir, şərt idi. Bizim məktəblinin dostlarının arasında indi 112 nəfər Bakıda məktəblinin dostu kimi çalışır. Onların 60-ının təhsili, ali təhsili pedaqojudur. Yəni pedaqoji təhsilə malikdirlər. Sırf ixtisası üzrə sanki. İxtisası üzrə belə alındı. Yəni biz onlara üstünlük verirdik, amma imtahan oldu, 50 test sualı oldu, 30 ümumi, 20 psixoloji. O, bizə 810 müraciət olmuşdu, onlardan 370-i imtahandan uğurla keçdi. Ondan sonra biz onları asan xidmətlə birgə müsahibəyə çağırdıq. Bu, onların özü üçün də bir, böyük bir təcrübədir, bəli, deyil mi? Bəli, bəli. Müsahibədən də 370 nəfərdən 200 nəfər uğurla keçdi və biz onları təlimlərə cəlb elədik. Təlimlərdə Fövqəladə Hallar Nazirliyinin işçiləri tərəfindən təlim keçdi. Ondan sonra Səhiyyə Nazirliyi tərəfindən, Bakı Şəhər Təhsil İdarəsindən bunlar məktəb hüququnu keçdilər. Bir də xüsusi psixoloji kurslar keçdilər. Yəni, bunların əsas vəzifələri məktəbdə uşaqların təhlükəsizliyini qorumaqdır. İlkin fövqəladə hal baş verdikdə ilkin yardımı göstərmək, yəni hansısa bir yanğın olsa uşaqların təxliyəsidir ya uşaqların səhhəti ilə bağlı, yəni ilkin yardım göstərmək, professionalların gəlməyinə qədər ilkin yardımı göstərmək.
2 ayda artıq bizim məktəblinin dostları bu məktəblərdə fəaliyyət göstərir və onu da qeyd eləmək istəyirəm ki, məktəb heyəti, yəni direktorlar, müəllimlər bizi çox yaxşı qarşıladılar və bizi dəstəkləyirlər. Ona görə mən bütün məktəbdə olan direktorlara və müəllimlərə təşəkkürümü bildirirəm buna görə. Və bir yerdə indi belə bir iş gedir 2 ay ərzində. Və onu da deyim ki, bizim layihəni sürətlə, yəni kivlərdə də insanlar bilirlər, eşidirlər və artıq bir neçə məktəbdə, başqa bir məktəblərdə valideynlər və direktorlar hətta müraciət ediblər ki, biz də istəyirik ki, bizdə də bu məktəblərin dostu artıq maraq var, olsun. Artıq bəli, tanınır, populyarlaşıb layihə. Övlad, uşaqlar dostlaşıblar bizim bu məktəblərin dostlarının. Həqiqətən də bunlar məktəblinin dostu yox, bunlar məktəbin dostlarıdır. Yəni həm direktorun dostlarıdır, həm müəllimlərin dostlarıdır və valideynlərin dostlarıdır. Bəli. Bizdə artıq bəzi valideynlər, əsasən ibtidai sinif valideynlər uşaqların, onlar uşaqların dalınca, məsəl üçün, gecikəndə bilirlər ki, bunlar məktəblinin dostunun otağında otururlar uşaqlar, çay içirlər və s. Bəli, rahatdılar. Yoxdur, sonra bu 2 ay ərzində biz cürbəcür tədbirlər keçirmişik. Bu asan məktub, sonra əskərə məktub, ondan sonra ekoloji layihələr, 20 yanvarda biz şəhidlərimizi ziyarət elədik, 7 fevralda bizim uşaqlar Mübariz İbrahimovun ad günü olanda onlar getdilər onun məzarını ziyarət elədilər. Onu da istəyirəm deyim ki, bizim məktəblinin dostlarının arasında 2 nəfər aprel döyüşlərinin iştirakçılarıdır. Biri zabit kimi, biri də əskər kimi. Və əskərə məktub layihəsində biz o 500 məktub, deyəsən, 500-ə yaxın məktubu biz göndərdik bizim hərbi hissələrə və oradan bizə təşəkkür bildirindi ki, çox əskərlərimizin çox xoşuna gəldi ki, bu izdihamla belə oxundu və rəhbəri tərəfdən bizə təşəkkür gəldi. Bəli, biz də təşəkkür edirik belə bir layihəyə görə. Əslində, 2 ay ərzində o qədər çox iş görmüşsünüz ki, sanki zamana belə sığmayacaq işlərin nəticələrindən biz burada danışırıq. İstərdik ki, müəllimlər də öz fikirlərini bildirsinlər. İlhamə xanım, zəhmət olmasa, buyurun. Deməli, məktəbinin layihəsi proyekti, pilot layihədir. Mən burada həmin layihənin həyata keçirdiyi 166 saylı məktəbin müşahidəçi və şahid müəllimi qismində iştirak edirəm. Layihəni çox bəyənirəm. Həddindən artıq xoşuma gəlir. İstəyərdim ki, müəllim dedi, məktəblinin dostu yox, məktəbin dostu olsun layihənin adı. Çünki məktəblinin dostları orada hamımıza yardım edir. Təkcə şagirdlərə yox, hamımıza, müəllim, texniki işçilər, hamıya yardım edir, ailələr, valideynlər. İşte, özü dedi, artıq məktəbin dostu adını qazanıblar. Bəli, elə ad qoyursa daha gözəl olardı. Və müşahidələrimə görə onlar hamımıza yardım edirlər. Şagirdlərə psixoloji cəhətdən böyük dəstək göstərirlər. Məktəblinin dostları böyük yaşlı nəsillə bilirik ki, məktəblərdə bu dəqiqə müəllimlərin böyük əksəriyyəti yaşlı nəsildir. Gənc nəsil arasında bir körpü rolunu oynayır. Çünki şagirdlər yaşlı müəllimlərə, lap orta yaş müəllimlərinə lap böyük kimi baxır. Müəllim adı bilirsiniz də çox uzadır. Utanırlar sirlərini, sözlərini deməyə. Amma şagirdlər dostlarına yaxınlaşırlar bütün sözlərini. Məsələn, biri qız istəyir. Onu gəlib müəllimlə deyə bilməz ki, mən bu qızı istəyirəm, mənim çətinliklərim var. Bəli, belə deyə, amma dostlarına yaxınlaşıb onu deyə bilir. Məktəblinin dostları zərərli vərdişlərdən şagirdləri çəkindirirlər. Məsələn, zərərli vərdiş mütaliə olan, belə deyək, siqaret çəkən uşaqları, məktəblinin dostları, təbii ki, orada oğlanlar da var. Yaxınlaşırlar, bunun pis vərdiş olduğunu deyirlər onlara. Məktəblinin dostları psixoloji cəhətdən zəif uşaqlarla söhbətlər aparırlar. Bütün günə ayaq üstə şagirdlərin içərisində mehribancasına davranırlar və şagirdlər bizdən çox olaraq artıq müraciət edirlər. O bizim işimizi asanlaşdırır, bizə çox yaxından kömək deməkdir bu. Və layihəni mən də istəyərdim ki, genişlənsin. Çünki bu gənclər artıq gələcəyin müəllimləridir. Böyük əksəriyyəti pedagoji universitetləri qurtaranlardır. Bəli, layihəni dəstəkləyirəm, müşahidəsi kimi deyirəm ki, xoşuma gələn bir layihədir və tək məktəblilərə yox, hamıya dəstəkdir. Çox sağ olun, təşəkkürlər. Gülnarə xanım, zəhmət olmasa sizdə. Mən 47 saylı orta məktəbdə, bizim məktəbdə məktəblinin dostları artıq 2 aydır ki, fəaliyyət göstərirlər.
Demək olar ki, birinci sinifdən 11-ci sinifə kimi. Bu yaş həddində uşaqların hamısı o qədər bizim bu dostlarımızla mehribanlaşıb ki, hətta bunları görməyəndə özləri soruşurlar ki, Müşfiq hardadır, Gülyaz hardadır, Alagöz hardadır. Bizdən çox onlara daha çox isinişiblər. Əlbəttə, sizin məktəbin dostları bu. Bəli, 47 sayılı məktəbin. Hətta müdiriyyətimizin... Buyurun, buyurun. 47 nömrəli məktəbin, bəli, məktəblinin dostları deyil, yəni Şaban 5 nömrəlidir. İkisi 47 nömrəlidir. İkisi 47 nömrəlidir. Lap yaxşı, tamam. Müdiriyyətimizlə bir yerdə o qədər biz bu uşaqlara isinişmişik ki, hətta mən bayaq qeyd etdim ki, bunları görməyəndə biz özümüz darıxırıq. Bu uşaqlar bizə həddindən artıq çox köməkli göstərirlər. Səhər saat 8-dən məktəbin qəbul olunmasından, axşam dərslərin bitdiyi vaxtı, uşaqların evə yola salınmasında hamısında bizə çox yardımcı olurlar. Məktəbdə keçirilən tədbirlərdən hamısında bizə kömək eləyirlər. Əlbəttə ki, bu layihə çox gözəl layihədir və inanıram ki, bütün məktəblərdə bu getdikcə bu layihə inkişaf eləyəcək və onlar da görəcəklər ki, həqiqətən də məktəblinin dostu sırf orada uşaqların problemlərinin üzə çıxmasında bizə yardımcı rol oynayır. Bayaqdan bəri sözü gedən, söhbəti gedən məktəblinin dostunun belə deyək də şəninə söylədiyimiz təriflərin bax ünvanlanan insanlar burada əyləşiblər, əziz tamaşaçılar. Məktəblinin dostları Alagöz Cavadlı, daha sonra Gülyaz İsmayılova və Şaban Cərçiyev bizimlə bərabərdir. Şaban, sizinlə başlayaq. Xoş gəlmişsiniz. İki ay ərzində böyük sevgi, böyük məhəbbət qazanmışsınız. Bax, bu necə hisslərdir? Bölüşün. Çox fikirləri Rüstəm müəllim və bizim dəyərli müəllimlərimiz bölüşdülər. Mən demək istədiyim fərqli bir şey var idi. Misal üçün, bizdə təhlükəsiz mühit və sağlam psixoloji mühit yaratmaqdır. Daha çox bu psixoloji, sağlam mühit üstündə duracağım. Bizim bu şagirdlərimiz əsasında bu yaş dövründə uşaqlıq böhranı keçirir. Belə deyim, depressiya dövrü olur, ondan sonra hər yaşın öz böhranı var. Keçid dövrləri var. Keçid dövrləri, bəli. Əsasən o vaxt onların yanında olmaq lazımdır. Biz daha çox, mən belə düşünürəm, valideynlərlə çox işləməmiz lazımdır, müəllimlərlə də. Bəzən şagirdin elə problemi olur ki, o bir dəfə söhbətdən düzəlmir, zərərli bir vərdiş olur və yaxud da ki, hansısa bir asılqanlığı olur, yəni təqidə bilmədiyi bir xasiyyəti olur və biz bunları dəfələrlə söhbət aparmaqla düzəlir. Bəzən elə olur ki, hansısa şagird qiymətini zəif alır, valideynə deməyə çəkinir və yaxud da ki, çox agresiv bəzən valideyn olur, uşağı evdə hədələyir ya da belə deyim, çox acılayır, deməyə çəkinir, gəl bizə deyir. Biz o zaman birinci valideynlə danışırıq ki, şagirdin vəziyyəti bu yerdədir. Ondan sonra o şagirdə qarşı davranış dəyişilir valideynin övladına qarşı. Münasibət dəyişir. Artıq problemin hardan qaynaqlandığını belə deyə aşkarlayırsınız da. Bəli, bir də burada vurğulamaq istədiyim bir şey odur ki, biz müəllimlərlə vəhdət şəklində işləməyə çalışırıq. Çünki 11 ildir, 9 ildir müəllimlər bizdən çox tanıyırlar onları. Bir situasiya olduğu zaman bir problem, öncə müəllimin fikrini soruşuruq. Sonra valideyndən də zəng vurub, tələbədən xəbərsiz, evdəki vəziyyətini, dərslərini, evdə özünü necə aparmasını öyrənib, ondan sonra məsləhətləşir bizim əməkdaşlarla, o tələbə haqqında tədbirlər görürük, oturub düşünürük, daşınırıq. Ki, necə yardım eləmək olar, hansı istiqamətə yönətmək lazımdır? Bəzən hətta bir şey dediyim mən burada. 6 bazar günlər vaxtımız belə onları ayırırıq. Bəzən futbol təşkil edirik. Ondan sonra layihə çərçivəsində bizim dama yarışı oldu. Ondan sonra şahmat yarışı olacaq qabaqda, breylinglər keçiririk. Çünki onların o gənc, belə dəliqanlı vaxtı, onlarla nə qədər zaman keçirsək, onları daha yaxşı anlaya bilərik məncə. Onların çünki bu dövrü hər birimiz keçirmiş yaxı, deyil mi? Bilirik həmin dövrdə hansı hisslər yaşanır, hansı nə kimi çətinliklər olur və onları anlamaq daha rahatlaşır. Həm də ki, siz artıq bu işin, belə deyək də, tamlığı ilə dərinliyinə varmısınız. Bilirsiniz ki, söhbət nədən gedir, necədir. Uğur arzuluyuruq sizə işinizdə. Biz Alagöz, Alagöz verək mikrofonu, Alagözə xoş gəlmişsiniz. Çox sağ olun. Məktəbdə şagirdlərlə işləmək çox maraqlıdır, əvvəlcə deyim. Onlarla uca biz nəinki adları ilə tanıyır, hətta onların xarakterinə də artıq biz bələdik. Hansısa bir şagirdin əhvalı kör olanda biz məktəblinin dostları olaraq bir-birimizə artıq xəbərdarlıq edirik ki, hansısa sinifdə, hansısa uşağın nastroyun əhval ruhiyyəsi yaxşı deyil, onunla maraqlanmaq lazımdır. Dərhal həmin şagirdlə maraqlanırıq, problemi araşdırırıq. Məktəbdə adaptasiya ola bilməyən uşaqlar var ki, məktəbə şagirdlər.
birinci sinflərdə olur adətən. Yəni valideyn çətinlik çəkir ki, onu gətirir, qoyur, uşaq arxasınca ağlayır. Artıq o həmin şagirdləri özümü sevdirmişəm mən. O şagirdlər arxayın olurlar ki, məktəbdə mən oradayam, yaxud da başqa məktəblinin dostları orada olanda valideynlə razılaşır ki, siz anası evə getsin, biz buradayıq, bizi görəndə sakitləşir uşaq. Hətta, başqa bir stimul yaratmışsınız da məktəbə. Hətta uşaqla belə bir anlaşma da eləmişik ki, həmin uşaqla ki, kameraya əl eləyərsən, sən görəcəyik də biz kameradan səni, gələcəyik, yəni ki, narahat olma, biz buradayıq. Yəni ki, belə uşaqlarla münasibətimiz çox yaxşıdır. Onlar məktəbə çalışırıq, sevdirək məktəbi. Özümüzün keçirdiyi layihələrlə, onların qabiliyyətlərini aşkar eləməklə. İstəyirik ki, məktəb onlar üçün maraqlı olsun, yəni ki, sevinə-sevinə gəlsinlər məktəbə şagirdlər. Bu həm də tədrisin səviyyəsinin yüksəlməsində də böyük rol oynayır, təhsil səviyyəsinin yüksəlməsində. Çünki psixoloji cəhətdən, ruhi cəhətdən sağlam bir şagird sözsüz ki, dərslərinə belə deyək də, yönələcək və dərslərinin keyfiyyəti daha da artacaq. Təşəkkür edirik buna görə. Buyurun, buyurun, nə söyləmək istəyirsiniz? Bəzən də orada rastlaşdığım məqamlardan biri oldu ki, şagirdin biri həmişə diqqətimi cəlb edirdi ki, əhval-ruhiyyəsi yaxşı olmurdu həmin qız şagirdimizin. Maraqlandım, bir-iki dəfə yəni ki, problemini mənə açıqlamaq istəmədi. Ancaq daha da dərinə gedəndə gördüm ki, bu uşağın problemi odur ki, demək, sinifdə uşaqların bəzi tənqidlərinə belə məruz qalır. Bu şagird bu vəziyyətdə çox çətin bir situasiyaya düşür ki, bunu valideynə deyə bilmir ki, valideyn gələcək şagirdlərə nəsə söz deyəcək. Həmin sözünü bu şagird deyə bilmir sinif rəhbərinə ki, uşaqları danlayacaq. Yaxınlaşıb buna sorğu-sual eləyəndə problemini mənə açıqladı dedi. Biz də müəllimlə, sinif rəhbəri ilə paralel şəkildə problemi həll elədik. Hətta onun sinif yoldaşı həmin qızın yaxınlaşdı mənə ki, müəllimə bəs üzü gülür də, uca ağlamır, kədərlənmir ki, onu şey eləyirlər. Uşaqlar uca onu başa düşür. Uşaqlar arasında da münasibətləri tənzimləməyə çalışırsınız. Çox sağ olun. Gülyas, xoş gəlmişsiniz siz də. Xoş gördük. Mən də eyni zamanda 47 nömrəli məktəbin məktəblinin dostuyam. Alagöz xanımla bir yerdə işləyirik, çalışırıq. Bizdə də uşaqların işləmək çox yaxşıdır. Yenə qeyd etdiyim kimi, elə olur ki, məsələn, uşaqlar dərsə gecikirlər, çəkinirlər dərsə girməyə ki, müəllimə ola bilsin ki, utanırlar ki, ya sinifin qarşısındakı deyəcəklər bu dərsə gecikibdi. Biz müəllimə ilə bir yerdə çalışırıq, onu dərsə salırıq, dərsini gecikməyə tövsiyə edirik ki, dərsə gecikməsin, vaxtında gəlsin. Eyni zamanda istedadı olan uşaqları üzə çıxartmağa çalışırıq ki, onları daha da maarifləndirək, diaqnostik münasibətlər göstərək, ona formalaşdıraq. Nə kimi istedadlar bugünə kimi aşkarlanmışsınız? Məsələn, istedadı olan uşaqlar, məsələn, şahmat olan uşaqlar, şahmat üzrə olanlar var, məsələn, idman üzrə olanlar var ki, hansı ki, bizə müraciət eləyirlər, qeyd elətdirirlər adlarını, rəsm bacarığı olanlar var çoxdur məktəbimizdə. Onlar üçün, məsələn, rəsm sərgiləri təşkil eləyirik, onlar üçün maraqlı olur. Onlar hamısı bizim gələcəyimizdir də. İndidən onların bilik və bacarıqları aşkarlansa, bilmək olmaz, bəlkə içlərində çox uğurlu bir idmançı yetişəcək və yaxud da bir rəssam dünyada tanıdacaq Azərbaycanı və yaxud bir musiqiçi, elm xadimi. Bunu bu yaşda aşkarlamaq daha doğru olar ki, gələcək üçün artıq bir istiqamətləri olsun. Bizim şagirdlərimizin dilindən bir məktəblinin dostunu qiymətləndirək, bayaqdan bəri tərifləyirik. Görək, onlar özləri nə söyləyəcəklər? Nigar Qaragözlü və Nilgün Nəbiyeva buradadılar. Buyurun dostlar, söz sizindir. Hər hansı bir şagirdin problemi olduqda, biz məsələn, bizim problemimiz olduqda məktəblinin dostuna yaxınlaşırıq. Onlar hər cür bizə kömək eləyirlər. Və yaxud məsələn o günləri birinci sinif şagirdi idi. Koridorda qaçanda yıxıldı. Bunu görən məktəblinin dostu ona kömək elədi, sinifə apardılar. Və yaxud aramızda istedadlı uşaqlar varsa onları üzə çıxardılar. Sizə məhz sizə nə kimi kömək edib məktəblinin dostunun? Bizə. Məsələn sabah kim harada və necə reading var. Ona dəvət elədilər bizə. Bizə də çox maraqlıdır. Gedib iştirak eləyəcəksiniz. Bəli. Demək siz də bəyənirsiniz. Razısınız məktəblinin dostundan. Əsl dosta çevrilmisiniz də bir sözlə. Doğrudan öyrəşmişik onları. Lap yaxşı. Onlar sizi sevirlər, siz də onları. Bəli. Mikrofonu ötürək. Hoş gəlmişsiniz. Mən də bu layihəni çox bəyənirəm. Çox sağ olun. Və hansısa bir tip, hansısa bir fövqəladə hallar baş verdikdə ilk tibbi yardımı və psixoloji yardımı bizə göstərirlər. Bizlə artıq dost kimidirlər. Biz çox istəyirik onları və istəmirik bitsin bu layihə.
Uğur arzulayaq məktəblinin dostlarına və bizim şagirdlərimizə. Çox sağ olun dostlar. Yeri gəlmişkən Rüstəm müəllim, istəmirlər layihə bitsin. Layihə nə vaxt bitir? Yəni 2 aydır ki davam eləyir. Bitəcəkmi, davamlı mı olacaq? Necə planlaşdırırsınız? Layihə pilot layihədir. Biz bir müddət sonra asan xidmətlə birgə böyük bir monitoring eləyəcəyik. O monitoringdə valideynlərin fikri öyrəniləcək, şagirdlərin, müəllimlərin fikri öyrəniləcək və ondan sonra qərar veriləcək ki, bu layihənin genişlənməsi barəsində. Yəni genişlənməsi hər halda Yəni biz onu arzulayırıq. Bəli. Elə də olacaq. Amma o asılı olacaq yenə də. Artıq rəylərdən, fikirlərdən. Bəli, rəylərdən, fikirlərdən. Əlbəttə, buyurun, buyurun. Layihədə mənim ən çox xoşuma gələn, deməli, məktəb, təhsil alan, yəni şagird və ailə üç bucağı tərəflər arasında münasibət. Çünki ailələrlə düzgün münasibət qurulmasa, məktəbdə iş doğrudan da normal qurula bilmir. Və məktəblinin dostlarının, onu demək olmaz ki, müəllimlər valideynlərlə işləmir, bir vaxt, yəni elə təkcə məktəblinin dostları işləyir, yox. Müəllimlərin sadəcə olaraq əməyini yüngülləşdirirlər, bizə qayğı göstərirlər. Baxın, bizim hər birimizin müəyyən saatlarda dərslərə girib 5 saat tənəffüsümüz olur. O tənəffüslərdə şagirdlərə nə qədər vaxt ayıra bilərik tənəffüslərdə? Məktəblinin dostları isə bütün vaxtlarda onların yanındadır. Vaxt ayırırlar və ailələri artıq daha çox cəlb eləyiblər. Məktəbə ailələrin cəlb olmağı bu müsbət tərəfidir. Ona görə də layihənin bax bu sahəsi də çox gözəldir ki, üç bucaq. Məktəb, təhsil alan və ailələr üç bucağı. O tərəflər arasında əməkdaşlıq qurulsa, mən eləcə ki, layihə yaxşı qurulsa, layihə davam eləyəcəkdir. İlham xanım gözəl vurğuladı ki, bu, belə deyək də, bizim müəllimlərin işini biraz rahatlaşdırıblar, xeyli yüngülləşdiriblər. Direktorlarında hətta müəyyən məsələlər həm də öz tənzimini tapır. Zəhnimiz ki, olmalıdır belə, məktəblinin dostu mu adlandıraq, elə məktəbin dostu mu deyək, olmalıdır. Yəni ki, yəqin ki, pilot layihə davamlı olacaq. Gürcüstan 20 məktəbdən başlamışdı, indi artıq onlarda 400 məktəbə yaxın məktəblinin dostları işləyirlər. Bizdə də biz 30 məktəbdən başlayırıq və müraciətlər də var. Müraciətlər də var, müraciət çoxdur. Və dediyimiz kimi Rüstəm müəllim, bu təhsilin səviyyəsinin yüksəlməsinə də birbaşa təsir edən amillərdəndir. Bir şey də qeyd eləmək istəyirəm. Bizdə həm psixoloji mərkəzimiz açılıb. Orada bizim məktəblinin dostları psixoloq deyillər. Bizim xüsusi psixoloqlar var ki, əgər uşaqlarda hansısa bir psixoloji narahatçılığı varsa, məktəb psixoloqu ilə bir yerdə onlar hansısa bir onlarla iş görürlər. Amma əsas məqsədlərdən biri də biz planlaşdırırıq uşaqlarla proforientasiya və karyeranın planlaşdırılması ilə məşğul olmaq. O, yəni, xüsusi testlər, seminarlar olacaq, müəyyən yaş qruplarında uşaqlara veriləcək və sabahları onlara hansı bir biz fikrimizi deyəcəyik ki, hansı uşaq, hansı sabah peşə sahibi ola bilər, hansı peşəyə daha bu meyillidir. Valideynə deyəcəyik, amma seçim valideynindir. Məsləhət olaraq. Məsləhət kimi verəcəyik, bəli. Gülnarə xanım, siz son olaraq nə söyləmək istərdiniz? Mən bayaq Rüstəm müəllimin dediyinə, bütün fikirlərə şərik. Kəm ki, bu bir layihədir. Layihədə müsbət mənfi cəhətlər olur. Amma bu layihənin inkişaf etməsində, xüsusən də bu təhsillə bağlıdır. Bu günləri istər ölkə rəhbərimiz olsun, cənab prezidentimiz, istərsə də təhsil nazirimiz olsun. Əsas bu günlərin bizdə istiqamət təhsilimizi inkişaf etdirməkdir. Bugün təhsil sahəsində aparılan islahatlarda əsas məqsəd şagirdlərimizin uğurudur, onların yüksək nəticələridir. Mən bir şey də qeyd etmək istəyirəm ki, 26 fevral Xocalı soyqırımı ilə bağlı məktəbimizdə geniş şəkildə bir tədbir keçirildi və bu tədbirdə bizim bu məktəbli dostlarımız ilk iştirak elədilər. Və biz heç də məktəblinin dostunu bu tədbirdən biz kənarda qoymadıq. Onlar uşaqlarla bir yerdə, məktəb rəhbərliyi ilə bir yerdə, bizim Azərbaycan dili müəllimləri ilə bir yerdə çox gözəl bir geniş tədbir hazırladılar.
Və mən ümid varam ki, bu uşaqların istər əməyi, istərsə də ki, bunların müəllimlərə qayğısı, uşaqlara qayğısı daha inkişaf eləyəcək. Aydın. Bizim əsas məqsədimiz də odur ki, biz onlara dəstək olaq. Əlbəttə ki, əlbəttə. Təşəkkür edirik, Rüstəm əm. Çox sağ olun. Uğur arzulayırıq işinizdə. Müvəffəqiyyət diləyirik. Təşəkkür edirik ki, gəldiniz və Məktəblinin Dostu pilot layihəsi haqqında bizə bu qədər ətraflı, dərin biliklərlə, belə deyək də, məlumatlandırdıq tamaşaçılarımızı. Proqramımız isə davam eləyir, əziz və dəyərli izləyicilərimiz.